Misirdə isti havalardan ölənlərin sayı 40 nəfərə çatıb. OTV-nin trendə standan verdiyi məlumata görə, Misirin Səhiyyə Nazirliyindən verilən məlumatda bir müddət əvvəl isti havalardan ölənlərin sayı 20 nəfər olduğu bilinmişdi. Məlumatda qeyd olunur ki, təkcə son gün ərzində Qahirədə istidən 11 nəfər dünyasını dəyişib. Paytaxtda temperaturun 37 dərəcə olduğu bildirilib.